Azərbaycan şəxsiyyətinə salam. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev modul tipli xəstəxanaların açılışında çıxış etdi və həmin çıxışda məqamlar var idi ki, onlara xüsusilə diqqətlə qulaq asıb başa düşmək lazım idi. Hamı təbii ki, qulaq asıb və ondan nəticələr çıxartmaq lazımdır. Çünki məhz həmin çıxışda olan bir sıra məqamlar bizim bundan sonraki həyat tərzimizi bizim özümüzə göstərirdi. Elə bununla da bağlı bir sıra məqamlara tam aydınlıq gətirmək üçün Respublikanın baş infeksionisti Cəlal İsayev real intervyudadır. Cəlal müəllim, hər vaxtınız xeyir. Vaxtınız xeyir. Yaxşı olasınız. Xoş gününüz olsun. Cəlal müəllim, ilk olaraq ölkədə virusla bağlı ümumi vəziyyət necədir? Mən deyərdim ki, ölkəmizdə virusla bağlı vəziyyət bir qədər gərgin olsa da elə bir ciddi hələlik artış yoxdur, artım yoxdur. Baxmayaraq ki, əvvəlki dövrlərə nisbətən artım hiss olunur. Amma bu hələlik epidemioloji vəziyyətə nəzarət olunur. Amma bununla belə son dövrlər xəstə sayının artması, ölüm hadisələrinin artması bizi çox narahat edir. Bu baxımdan da bir sıra önləyici tədbirlər alınması nəzərdə tutulub. Yəni, maska məsələsi, bu ara məsafənin saxlanması məsələsi, 6 bazar günlərinin insanlarda karantin rejimində saxlanması. Bunların hamısı bizim cəmiyyətdə bu xəstəliyin yayılmasının qarşısını almaq məqsədi güdən məsələlərdir. Siz də qeyd elədiniz, bu işlərə prezidentimiz xüsusi diqqət ayırır. Dünənki çıxışlarında da onlara xüsusən diqqət ayırdı. Yəni, insanlara bir daha müraciət elədi ki, bu tövsiyələrə əməl olunsun. Mən bir qayda olaraq ölkə prezidentinin çıxışına qulaq asanda orada məhz koronavirusla bağlı olan məqamlara toxunmaq istəyirəm. Diqqətlə baxıram və ölkə prezidenti hər bir məqama diqqət ayırır. Eyni zamanda çox mülayim, sadə bir formadır ki, filan şey eləmək lazımdır. Və mən belə başa düşürəm ki, bütün bunların hamısını hər bir vətəndaş qəbul eləməlidir. Amma dediyimiz kimi rəqəmlər artır. Çox təəssüf ki, dünyası dəyişənlərin sayı da azalmır. Çox təəssüf. Bu ilk baxışdan mənə elə gəlir ki, daha çox məsuliyyətsizlikdən irəli gəlir. Bu, hər halda mənim subyektiv fikrimdir. Və ikinci, mən hətta bu təsvirlərə baxanda, mən baxıram, bizdə artıq belə yeni bir dəb yaranıb, qorucu maskanın həmişə çənə altında saxlanılması. Adama belə təəssürat yaranır ki, bu çənənin altını daha çox qoruyurlar, nəinki nəfəs yollarını. Bu məqamlar bizi üçün real təhlükə deyilmi? Çünki hər dəfə çıxışlar olur, xəbərdarlıqlar deyirlər ki, filan eləmək lazımdır. Güya dırnaq arası maska taxıldı, amma maska buradadır. Bəli, yəni insanlar hesab edir ki, maska üzlərində varsa, bunlar demək maskanı taxmış hesab olunurlar. Amma maskanı taxmaqda məqsədimiz nədir? Bu infeksiya hava damcı yolu ilə yayılan infeksiyadır. Maskanı taxmaqda, yəni ağzımızdan qopan damcıların qabağını kəsmək və qarşıdakı insana xəstəliyi yoluxdurmamaq məqsədidir. Bilirik ki, bu xəstəlik bir sıra hallarda yüngül keçər və yaxud heç əlamət biruzə verməz. Və bunlar insanlar virusu ifraz eləməkdə davam edənlər. Və o ifraz olunan virusun qarşısını kəsmək maska yolu ilə alınır. Və bir də 2 metr, ən azından 1,5 metr məsafənin gözlənməsi vacib şərtdir ki, nə qədər çox məsafə, ara məsafə olarsa, bir o qədər yoluxma ehtimalı azalır. Nə qədər insanların bir-birinə təmas vaxtı az olarsa, müddət az olarsa, bir o qədər yoluxma ehtimalı azalır. Yəni, mən bir şey tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bizim Respublikada müşahidə olunan COVID infeksiyası və digər dünya Respublikalarında müşahidə olunan COVID son dövrlər öz agresivliyi ilə seçilməyə başlayıb. Yəni, xəstəlik kliniki olaraq ağır gedişlər daha biz yaşlılarda müşahidə eləmirik. Cavan insanlarda da bu ağır gedişlər müşahidə olunur. Hətta ölüm hadisələri arasında da cavanların çəkisi artmağa başlamışdı. Yoluxan insanlar arasında da cavan yaş qrupundan olan insanların çəkisi artmağa başlamışdı. Elə bir xəstəlik bir növ insanların, belə deyək də, bu inamsızlığını, bir növ insanların laqeyd münasibətini cəzalandırmaq istəyir ki, mən varam, mən bu cür yayıla bilirəm. Biz hamımız güman edirdik ki, bu havaların istiləşməsi bizə kömək eləyəcək xəstəliyin qarşısının alınmasında. Amma gördüyünüz kimi, havaların istiləşməsinə baxmayaraq, xəstələnmə hadisələri yüksək rəqəmlərdə 300-dən aşağı düşmür. Ölüm hadisələri hər gün 4-5 nəfər olmaqla ölüm hadisələri qeydə alınır. Yəni, bu da bizim laqeydliyimiz nəticəsində meydan açır və yenə bir dəfə üstünü vurğulayaraq deyirəm ki, xəstəlik artıq cavanlaşmağa başlayıb və insanlar arasında ağır gedişlərin sayı artıbdır. Və bunu nəzərə alaraq bizim insanları bir daha məsuliyyətə dəvət edirəm. Yəni, insanlarımız bu xəstəliyə parmaq arası baxmasınlar, ciddi yanaşsınlar və verilən tövsiyələrə ciddi sürətdə əməl eləsinlər.
biz o vəziyyətə çata bilərik ki, demək çarpayı sayımız yetməz insanları yerləşdirmək üçün və yoğun demək ağır gedişli xəstələr reanimasiya şöbəsində yerləşdirəcək yerlərimiz də çatmaz. Hətta o tənəffüs süni tənəffüs aparatımız da belə çatmaya bilər. Gəlin bunları nəzərə alaraq heç olmasa bu xəstəliyin qarşısını almasında müəyyən tədbirlərə əməl edək ki, xəstələnmə hadisələri az olsun, biz bunlara vaxtında kömək eləyə bilək. İkinci bir tərəfdən insanlarımız çox vaxt xəstəxanaya gəlmək istəmirlər. Bu da çox önəmli məqamdır. Nə qədər insanlarımız xəstəxanaya tez müraciət eləsələr, bir o qədər onların xəstəliyin ağır keçməsini önləmək mümkündür. Dünən brifinqdə hamımız qulaq asdıq. Ramin müəllimin çıxışlarında da buna xüsusi diqqət ayırdı. Yəni mən bir daha insanların diqqətini bu məsələyə cəlb eləmək istəyirəm ki, xəstəliyin ağır gedişləri artıb, nə qədər tez xəstəxanaya müraciət eləsək, nə qədər tez hospitalizə olsaq, bir qədər aparılan müalicənin effektliyi yüksək olar. Ola bilsin, indi mənim verəcəyim sual tibbi nöqtə nəzərdən ziletan səslənsin, amma hər halda danışıqlarınıza qulaq asırdım. Ola bilərmi ki, bəlkə mən səhv eləyirəm, bu virusun intellekti var. Bu virus mutasiya uğramağın yollarını tapıb və əgər xəstəlik cavanlaşır deyəndə, yəni cavan insanlarda daha çox artıq özünü ağır formada biruzə verirsə, belə çıxır ki, sözün əsl mənası virus düşünə bilir. Bəlkə də mən o termini düz demirəm. Bilirsiniz, bu virus da bir növ canlıdır və o da mübarizə aparır. Öz növünü qorumağa çalışır və siz düz qeyd elədiniz ki, bu dünən də brifinqdə də qeyd olundu ki, bu virus bir canlıdan, bir insandan digərinə keçdikdə həmin insanın orqanizm immun sisteminin müxtəlif təsirlərinə məruz qalır. O da onların mutasiya eləməsinə gətirib çıxara bilir. Yəni, hər dəfə xəstəlik keçdikcə, epidemiya yayıldıqca bunun mutasiya ehtimalı artır. Bax, elə bizim indiki COVID-19 dediyimiz virus SARS-1-dən mutasiya olunmuş bir variantdır. Və bundan da bir variant, mutasiya elənmiş bir variant meydana çıxa bilər ki, o daha ağır gedişli, daha virulent ola bilər və daha büzür ölüm hallarının daha çox təsasib olunmasına səbəb ola bilər. Hələ biz bilmirik, bunun mutasiyası var ya yox. Amma bu cür ağır gedişlər bundan şübhələnməyə bizə əsas verir. Mən insanlarımıza bir daha çağırış edirəm. Həmişə bu çağırış eləmişik. Gəlin, mərkəzi qərargah tərəfindən verilən tövsiyələrə əməl eləyək. Çünki bu tövsiyələr bizim üçündür. Mən həmişə bunu öz çıxışlarımda vurğuluyuram ki, ictimai qınaq işləməlidir. Biz ictimai qınaq göstərməklə o insanı bizi yoluxdurmağımızdan çəkindirmək istəyirik. Bəzən insanlar biz qınaq elədiyimiz adamın tərəfində dururlar ki, siz ona niyə deyirsiniz, taxmır da onun öz işidir. Olmaz, onun öz işi deyil. O özünü qorumur. O taxmaqla qarşıdakı insanı qoruyur. Mən niyə razı olmalıyam ki, bir kimsə mənim yanımda dursun, maskasız. Yəni bunu biz özümüz məcbur eləməliyik həmin insana, sən maskanı tax. Polis yox, biz öncə onu məcbur eləməliyik. Sonra polis gələndə öz cərməsini mi yazar, cəzasını mı verər? Gəlin, hamımız bunu anlaqlı yanaşaq. Heç kim razı qalmasın ki, polis onu məcbur eləsin maska taxmağa. Yəni, hamımız könüllü sürətdə bu maska taxmaqdan istifadə edək. Hava damcı infeksiyasının qarşısının alınmasında ən önəmli rolu maska. İkinci, məsafənin gözlənilməsi, təcridin, şəxsi təcridin olması, sosial təcridin. Yəni, biz özümüzdə bir sosial məsuliyyət hiss eləyək. Yəni, özümüzü qorumaqla bərabər cəmiyyətin də qorunmasına səbəb olacağımızı düşünmək lazımdır. Bu, çox vacib bir məqamdır. Və bunu tətbiq eləməklə yayılan xəstələrin sayının azalmasına və bizim arzuladığımız o sərbəstliyə qovuşmağımıza nəticələnə bilər. Görürsünüz, Azərbaycan daxilində hələlik bizim rayonlara getməyimiz belə məhdudlaşdırılıb. Gəlin, bunu elə eləyək ki, məhdudiyyətlər aradan qaldırılsın. Naxçıvan cəmaatı Bakıya gəlib gedə bilmir. Yəni, gəlin, bu məhdudiyyətin qaldırılmasına hamımız birlikdə köməklik göstərək. Mən prezidentin dünənki çıxışında bir cümlə var idi. Koronavirus yoxa çıxmayıb və yoxa çıxmayacaq. Həkimlərin ümumi rəyinə görə peyvənd icad olunana qədər insanlar bu xəstəlikdən əziyyət çəkəcək. Bax, bu məqamda mən belə başa düşdüm ki, adi o qrip sökəm necə ki, insanla bir yerdə elə yaşayır, davam eləyir və belə çıxır ki, bu COVID-19 da bizi ilə deyəsə yaşamağa məhkumdur. Daha doğrusu biz onunla yaşamağa məhkumuq. Orada bir məsələni qeyd eləmək istəyirəm ki, hamımız qrip tutmuşuq, digər respirator virus infeksiyaları və görmüşük ki, yay fəslinin düşməsi ilə qriplə xəstələnmə hadisələri azalır. Demək olar ki, yox nəticəyə gətirib çıxarır. Amma bu görürsünüz ki, bu artmaqda davam eləyir. Plus insanlar ölür bundan, bu xəstəlikdən. Yəni bu artıq başqa bir virusdur, başqa bir yöntəmlə bu yayılır. Yayılmasında başqa bir, daha bir güclü yayılma metodları kəşf edib öz üçün. Yəni, bunu nəzərə almaq lazımdır. Və hörmətli prezidentimiz çox doğru buyurdu ki, bu virus bizdən
her soğuk fəsildə güclənməsiyle seçilən bir virus olacaq və bizim həyatımıza daxil olacaq. Hər bir virusla bərabər yaşayası olacaq. Və peyvənd məsələsində de çox doğru qeyd elədi ki, peyvənd məsələsi bizə tezliklə əmələ gələn deyil. Peyvənd hələ eksperimentdən keçirilib, hələ bu kliniki tədqiqatlarda yoxlanılıb, sınanlaşdırılıb, sınaqdan keçirilib, ondan sonra insanlar arasında tətbiq oluna bilər. Və bu nə dərəcədə müvəffəqiyyəti olacağı hələ də şübhə altındadır. Ona görə də yeganə bizim müdafiə yolumuz o qərargah tərəfindən verilən tövsiyələrə əməl eləməkdir. Biz bu günlərdə insanların düzdür, qorunmanın nə olduğunu başa düşən vətəndaşlar var. Bu bizim üçün böyük plusdur. Digər tərəfdən vaxtiyən hətta bu xəstəliyə inanmayanlar belə artıq vəziyyəti görüb şükür inanırlar. Bu da bizim üçün plusdur. Amma bir məqamı da fikirləşirəm. Əgər həqiqətən də biz bu virusdan bir yerdə yaşamağa məhkumuqsa, biz faktiki onda belə çıxır ki, yay az çox yaşadıq. Payız keçdi. Qış dövründə hətta belə çıxır ki, bu rəqəm sıfıra düşmüş olsa belə və birdən-birə yenidən sıçrayış baş verməyi real görsənir. Bilirsiniz, qışda bu viruslar soyuq temperatura davamlıdır. Əsasən bunların yayılması, epidemiyası qış fəslində daha çox təsadüf olunur. Amma indi gördüyümüz kimi yayda da var. Yəqin qışda olanda daha sürətli ola biləcək. Sadəcə bizdə qışda niyə təsadüf olunmadı? O vaxtı tədbirlərdə elə bil ki, hamımız bir olduq, buna qarşı mübarizə apardıq. Çox aşağı bir rəqəmlərə düşmüşdü. Hamımız, mən çox sevinirdim ki, yayda artıq bu müşahidə olunmayacaq. Hətta birinci mən idim deyən ki, yay fəslində bu xəstəlik yox olub gedəcək. Amma görünür, biz burada COVID-in o ikinci bir üzünü görməmişik, hesablamamışıq. Və görürsünüz, yayda da artıq bu xəstəlik davam edir. Yəni, buna ciddi yanaşmamız çox vacib şərtdir. Yay, qış bu xəstəlik bizdən yoldaşlıq edə bilər. Ona görə də gəlin, bir daha mən həmişə bunun üstünə vurğulaya-vurğulaya deyirəm ki, qərargahımız tərəfindən verilən tövsiyələrə əməl eləyək. Digər heç kimsənin tövsiyəsi bizə lazım deyil. Qərargah vaxtaşırı briefing keçirir, tövsiyələr verir, məlumatlandırır bizi və o məlumatlara gəlin inanaq. O birisi insanların hansı ki, hər kəs bir fikir söylüyür, onlara inanmayaq. Və internetdə çoxlu məlumatlar var. Həmin xaricdən verilən məlumatlar tərcümə oldu bizim aramızda yayılır. Həmin ölkə daxilində. Gəlin rəsmi məlumatlara daha etibar eləyək, daha inanaq. Çünki rəsmi dövlət qurumları bizim sağlamlığımıza bizdən çox fikirləşir, bizdən çox diqqət ayırır. Yəni, özümüz də bu diqqətə plus qoşulsaq, çox gözəl nəticələr əldə eləmiş olarıq. Son iki gün deyəndə şənbə bazar gününə nəzər tuturam, o sərt karantin rejimi evdə qalmaqla bağlı məqam ki, var idi. Mən diqqətlə baxdım və düz də ola bilsin, yerə mən nəyəsə düz fikirləşirəm. Amma artıq məndə belə təəssürat yanır ki, vətəndaşlar var ki, onlar konkret olaraq qayda qanun tərəfindədir və sözsüz bunu əməl edirlər. İkinci bir qisim istəmədən, amma əməl edir. Üçüncü bir qisim ümumiyyətlə kobud da çıxmasın, amma hər halda dünya aləm vecinə deyil. O elə insanlar çox azdır. Əsas insanlar, əsas demək, qruplar qayda qanuna əməl eləməyə cəhd edir. Mən diqqət yetirdim, o iki gün ki qaldıq, bizim yollarda bir dənə maşın görmədim. Bu çox yaxşı bir haldır, bəyənləsi bir haldır və mən bugün də indidən insanlarımıza müraciət edirəm ki, gəlin indidən bizim özümüzə nə lazım olacaq ərcaq məhsullarını, indidən alaq da bir gün qalmış hamımız mağazinlərə hücum eləməyək və onu da deyək ki, İki gündən sonra həmin ərzaq məhsullarını gedib rahat boş ala biləcəyik. Yəni, bu da bizim bir nöqsanımızdır ki, elə bil ki, bir neçə aylıq ərzaq məhsulunu birdən almağa cəhd eləmişik. Gəlin, bunlara diqqət yanaşaq ki, çünki o cür basa-basta virusun yayılması üçün çox əlverişli mühit yaranır. Demək, o iki günlüyü bu kompensasiya eləyir virus. O basa-basından. Gəlin, buna da diqqət yetirək. Yəni, insanlarımız çoxsu buna inanır ki, qayda qanunlara əməl edilir. Özü könüllü sürətdə əməl edənlər var. Çox yaxşı bir haldır ki, dünənə qədər bizim tanışlar arasında da deyən var ki, bu oyundur, bir siyasi məsələdir. İndi deyirlər, yox, yox, doğrudan da varmış Cəlal müəllim. Çünki yanı başımızda, ətrafımızda ölən insanlar, yoluxan insanlar çoxdur. Və bir də mən insanlarımıza müraciət edirəm. Əgər insanlarda hər hansı bir əlamət meydana çıxarsa, mütləq həkimə müraciət eləmək lazımdır. Çox insanlar fikirləşir ki, bu keçib gedər, yox. Keçib getmək söhbəti var, yüngül keçər ola bilər, keçib getsin, amma sən ətrafdakıları yoluxdurarsan, o ağır gedişlərə səbəb olan hallar da meydana çıxmasına səbəb ola bilər. Yəni, bu əlamətlər meydana çıxsa, mütləq həkimə müraciət edib, həkimin nə tövsiyəsi var, onunla hərəkət eləmək lazımdır. Bu da xəstəliyin yayılmasının qarşısını alınmasında çox önəmli tədbirlərdən biridir.
Onda fakt belə çıxır ki, mən bu dəqiqə özümü normal hiss eləyirəm. Hər şey qaydasındadır özümdə. Amma buna baxmayaraq belə, mən mütləq maskada ən sadəsi ona görə olmalıyam ki, bəlkə də mən siz dediyiniz kimi yüngül formada keçirirəm, xəbərim yoxdur. Bəli, bəli. Amma yanımda immun sistemi zəif olan insanı mən məhv eləyə bilərəm. Bəli, yoluxdura bilərsiniz. Bəli, tamamilə doğrudur. Onda ağır keçə bilər və həyatı təhlükə altında qala bilər. Və bir məqamı da sizə dəqiqləşdirim. Dərhal həmin o şənbə bazar günlərindəki sərt karantin rejimi idi. Rəqəmlər çıxdı. Və düz rəqəmlər yenə də çox təəssüf yüksək idi və insanlar o rəqəmlərə tamam başqa cür bir münasibət bəslədi. Söhbət nədən gedir? Ha nə oldu bəs biz hamımız evdəyik, bu rəqəmlər niyə aşağı düşmədi? Yox, bilirsinizmi? Bu rəqəmlərin aşağı düşməsini indi gözləmək lazım deyil. Onu biz hardasa 10 gündən sonra, 14 gündən sonra gözləmək lazımdır. Çünki o inkubasiya dövr müddəti var. Bugün meydana çıxan xəstəlik hardasa bir 10 gün bundan qabaq yoluxan insanlardan gələn haldır. Yəni bu 2 günün söhbəti gələn həftənin axırları, yəni 10 gündən ən azı gözləmək lazımdır. Ondan sonra yavaş-yavaş onu hiss eləyə bilərik. Deməli gözləməliyik. Bəli, yəni inkubasiya dövrü müddəti var. Bəli. Üstəgəl 2 həftə. Ondan sonra rəqəmlər. 10-14 gündə indi biz ən azı 10 gün gözləməyimiz, yəni onun nəticəsini, həm o maskanın taxılmasının nəticəsini. Mən bir şey də qeyd edeyim ki, bu maska insanlar sözümüzü çoxsu istifadə edir, amma istifadə eləməyən insanlarımız da var. Yəqin bunu biz televizorda da diqqət edirik, özümüz gündəlik həyatda da görürük. Yəni bunu mən bir daha insanlarımıza müraciət edirəm. Və yaxud da hər hansı bir bərbərxanalara mı gedəndə ya bir ictimai yaşam müəssisələrinə gedəndə görürsən ki, orada da maska taxmırlar. Yəni taxmaq lazımdır maskanı. Yəni bu maska taxmağa çox ciddi yanaşaq. Başqa yol yoxdur burada müdafiə yolu. Yəni polis bizi məcbur eləməsin. Özümüz könüllü sürətdə maskanı taxaq. Mən hətta vərdiş eləmişəm. Küçədə yeriyəndə də maskanı taxıram. Gördüm ki, düz də var idi. Vay, gördünüz mü? Gələndə. Maşında oturanda da maskanı çıxartmıram. Sonra özümü danlayıram ki, maşında heç kim yoxdur, niyə çaxıram? Deyirəm elə yaxşı olub. Qoy taxım, vərdiş keçsin mənim. Bu çox vacib bir məqamdır. Maska insanı tam yoluxmadan qorumur. Amma heç olmasa bir 50-70% hallarda xəstəliyin yayılmasının qarşısını alır. Haradasa bir xeyli faizdə insanın kənardan yoluxmasının qarşısını alır. Bayaq da danışırsınız, mən bir şeydə belə bir qənaətə gəldim. İstisna olunmur ki, istisna olunmur yox, daha doğrusu belədir. Biz bir qayda olaraq başımıza nəsə gələndən sonra ondan nəticə çıxarmağa başlayırıq. Təəssüf belədir. Və bu reallıqdan çıxış eləyərək, demək olarmı ki, bizim başımıza nəsə gələ-gələ biz təqribən, yenə də götürürəm, siz yay demişdiniz də, mən haradasa oktyabra yaxın fikirləşirəm ki, insanlar artıq tam ümumiyyətlə başa düşəcəklər ki, bəli, bu maska konkret olaraq bir geyim elementi olaraq artıq üzdə olmalıdır. Bəlkə həmin dövrlərdə biz rəqəmlərin düşməsini gözləyək. Yox, yəni bu, əgər ciddi sürətdə əməl eləsək, mən hesab edirəm ki, düşəcək rəqəmlər aşağıya düşəcəkdir. Amma sadəcə olaraq əməl eləmək lazımdır. Buna demək, barmaq arası baxmaq lazım deyil. Yəni, həm... Bəli, siz baxmırsınız, siz infeksiyonist... Bütün insanlarımıza mən müraciət edirəm, heç kim baxmasın da. Bilirsiniz mi, o inanmayan insanlar da inanmaya əməl eləsinlər. Desinlər, belə bir boşdur, inanmıram, amma qoy maskalarını taxsınlar. Həmin o məqamı mən bir balaca başa düşmək istəyirəm. Niyə iş orasında ki, mən yerə əvvəlcənə demədim ki, əvvəlcə inanmayan üstündən haradasa bir ay yarım keçib, indi inanır. Bəli, çox adam inanır, doğrudur. Üstündən bir müddət keçdi, gördü bunu, real gördü. İndi maska taxmır, yenə də fikirləşir ki, nə inirəm və s. və yaxud 1000 dənə bəhanə gətirir. Və prezidentin o çıxışında da var ki, hansı bəhanələri hətta gətirirlər o balaca uşaq kimi. Və mənə elə gəlir ki, yenə də hansısa bir məqam baş verəcək ki, bu həmin o maskanı taxmayan vətəndaş özü başa düşəcək. Mütləq deyir ki, onun üstündə başını üstə deyən asan, cərimələrlə, sözlə. Təbii ki, onlar da başa düşəcəklər. Mən bir şeyi qeyd eləmək istəyirəm. Dünənki briefingdə Ramin müəllim o rəqəmləri göstərdi. Xəstələrin cavanlaşmasını, yoluxan insanların cavanlaşmasını göstərdi. Ağır keçən insanların cavanlaşmasını. Maska cavanlardır. Bəli, yəni demək, yaşlılarla bərabər cavanlarda da ağır keçir və ölüm hadisələri də. Yəni, insanlar ona diqqət yetirsin. Adətən maskanı taxmayanları da cavan insanlar ki, mənə heç nə olmaz, mən cavana orqanizmi qüvvətlidir. Demək, bu virus qüvvətli orqanizmi və ya o birisini seçmir, ağır gedəndə hər ikisində də ağır gediş hallarının şahidi olunur.
Ama yani hasta olan insanlar bu sardan hususi dikkatli olmalı. Yaşlı insanlar, hasta olan insanlar. Yani biz görürsün dünyanın her yerinde yaşlı insanları, o 18 yaşa kadar olan gençleri hususi koruyoruz ki bunların organizminde müeyyen immün çatmamazlıklar olabilir olsun. Buna göre de o insanlarda. Ama bununla beraber fakt göz kabağındaki faktir çok demek birbaşa diyen bir şeydi ki bak ben hamını seçmirəm. Hamını bu cür ağır vəziyyətə sala bilərim. Yani, bəli, biz de ona göre de hamımız bir olmalıyıq, bir yumruqda birləşməliyik ve bu virusa karşı mübarizə eləməliyik. Mən minnətdaram sizə. Çox sağ olun. Mən çox ümid edirəm ki, həqiqətən də qısa bir zamanda hər bir kəs başa düşəcək ki, bu sosial məsafə, qoruma vasitələri və qaydalara riayət etmək mütləqdir. Bunun başqa variantı yoxdur. Çox sağ olun. Sağ olun. Həqiqətən də etiraf eləmək lazım ki, elə bir dövr artıq gəlib çatıb ki, biz istəsək də, istəməsək də, inansaq da, inanmasaq da, qəbul eləsək də, eləməsək də, hər bir halda, istər qoruma vasitələrinə, istərsə də bizə deyilən bütün qayda qanunlara sözsüz, yenə deyirəm, sözsüz əməl eləməliyik. Çünki mənə heç nə olmaz, əvvəl özünüz bilərsiniz və s. və ilaxı, belə fikirlərlə heç kim heç vaxt uzağa getməyib. Əksinə, ən yaxşı halda yerində sayıb, digər variantlarda isə çox sürətlə geriləyib. Bu, həyatın hər bir məqamına aiddir, o cümlədən virusa da. Salamat qalın, əsas orada.